Gözəllik salonları koronavirusa yoluxma riski yüksək olan yer sayılır və bunu da nəzərə alaraq salonlar üçün göstərişlər hazırlanıb. Gigiyena və Epidemiologiya Mərkəzi bu göstərişlərə əməl olunub-olunmaması ilə bağlı monitoring aparıb. Gigiyena və Epidemiologiya Mərkəzinin apardığı monitoring zamanı gözəllik salonunda karantin rejimi ilə bağlı göstərişlərin kobudcasına pozulduğu aşkarlandı. İşçilər nəsə qaçıblar. Heç kəs bizə cavab vermək istəmir suallarımıza. Amma iş yerimizdən görürsünüz ki, nə vəziyyətdədir. Heç təmiz, çöplü alətləri. Mən heç başa düşmürəm ki, burada hansı təmizdir. Elə görürəm ki, heç məsafə söhbəti də burada yoxdur. Girişdə də görürsünüz ki, heç bir dənə dezinfeksiya edici məhlul mən heç nə görmədim. Qayda pozulan salonda maarifləndirici söhbət aparıldı. Sosial izolyasiya qaydaları izah edildi. Burada da koronavirus infeksiyasının qısa məzmunudur. Bu da əllərin yuyulma qaydasıdır. Bu da maskalardan istifadə edilməsi qaydasıdır. Maskadan necə istifadə eləmək, onu necə dolamaq. Amma burada heç işi yoxdur ki, mən bunları izah edeyim. Prosta biz yəqin ki, bir iş yerində bunları saxlayıb gedərik. Digər salonlarda da metodiki göstərişlərə necə əməl edildiyi yoxlanıldı. Bu tərəf yeyinər əmindir. Amma bizim qarşımızda yox, həmişə bunu taxmaq lazımdır. Hə. Burada saçları da yuyuruz. İstifadə olunmuşları da yuyuruz. Olunmamışlar olur. Burada da maksimum yuyuruz. Burada mən gördüm ki, fərdi qaydadadır. Eyni forma deyil bu salonda. Amma çox salonda görürsən ki, özünə görə, özünə məxsus eyni formadan işçilərə təklif edir və istifadə edir. Önlükdən onlar həmişə istifadə eləməlidirlər. İş yerində də hazır olmalıdır. Koronavirus infeksiyasının qarşısını almaq üçün bunları mütləq lazım riayət etməyə. Burada maskadan istifadə qaydası da var, burada əllərin yuyulma qaydaları da var və salonda müəyyən qaydalara riayət etmək lazımdır. Qaydalara riayət edirdik, indi bundan sonra daha da diqqətli olarıq. Qeyd edək ki, operativ qərargahın tətbiq etdiyi qaydalara əsasən gözəllik salonları və bərbərxanalar səhər saat 9-dan axşam saat 6-ya kimi işləyir. Zümrüd Tahirqızı, Ramin Şahbazov, ATV Xəbər.